Mütəxəssislərin fikrincə, əvvəllər bu hala hər 1000 uşaqdan birində rast gəlinirdi. İndi hər 50 uşaqdan birində autizm spektra rast gəlmək olur. Psixiatrların fikrincə, autizm xəstəlik deyil, spektr bozuntusudur. Və vaxtında valideyn tərəfindən aşkarlanıb həkimə müraciət olunarsa, tam müalicəsi mümkündür. Belə olan halda sual yaranır. Autizm spektr pozuntusu nədir? Hansı əlamətləri var? Bu diaqnoz qoyulan uşaqlar digərlərindən nə ilə fərqlənirlər? İlkin olaraq qeyd edilə bilər ki, autizmli uşaqlar sosiallaşmaqdan çəkinir. Yəni, yaşıdları ilə təmasdan qaçır. Bu diaqnozda uşaqların dərman preparatları ilə müalicəsi mümkün deyil. 2018-ci ildə dünya üzrə autizm diaqnozu qoyulan uşaqların sayı 4707-dir. 2021-ci ildə bu rəqəm 9000-dir. Azərbaycan üzrə hələlik statistika bəlli deyil. Ancaq bəlli olsa belə, dünyada olduğu kimi Azərbaycan üzrə də həqiqəti əks etdirməyəcək. Niyə? Bizim Azərbaycan mentaliteti var da, əmisi gec danışıb və yaxud da ki, mənim yoldaşım da biraz çağıranda gec reaksiya verir. Fikirləşdi ki, o da yoldaşmaq üçün bununla ailə özünü aldatmış olur və mən xüsusilə vurğulamaq istəyirəm ki, artıq 3 yaşına gəldiyində, təlim tərbiyə başlayanda işimiz çox çətinləşir. 3 yaş bizim üçün çox gecdir. Mütəxəssislər hesab edir ki, vəziyyət zamanında valideyn tərəfindən aşkar olunarsa, ona qalib gəlmək mümkündür. Gecikmiş prosesdə, yəni nitq, diqqət formalaşmasında qüsur yaranırsa, bu halda autizm müalicə olunmur. Məsələn, ana uşağının məşğul olmursa çox, oyunlar oynamırsa, məsələn, ev işləri ilə məşğul olur, ən adi hal deyim. Uşağı televizorun qabağına qoyur, sakit durur uşaq. O baxsın, biyo sakit olsun, mən öz işimi görüm. Bu zaman uşaq öz oyun qaydasını bilmir, necə ünsiyyət qurmaq qaydasını bilmir, sadəcə olaraq robotlaşmış şəkildə telefona, televizora baxır. Əgər sinir sistemi normal olan uşaqdırsa, diqqət əksikliyi, iki dillilik, nitqin gec açılması, nitq ləngiməsi, ümumi inkişafın ləngiməsi kimi problemlər ortaya çıxır. Aydan Əliyeva, Bağır Kərimov, Səkinə Bababəyova, ATV Xəbər.